Sərhədlərin delimitasiyası ilə bağlı Azərbaycanla Ermənistan arasında yüksək səviyyədə təşkil edilən komissiya üzvləri bu istiqamətlə bağlı vasitəçilərin iştirakı olmadan fəaliyyət göstərirlər. Ermənistan baş naziri Nikol Paşinyan keçirdiyi mətbuat konfransında bu barədə məlumat verib. Yerli jurnalistlərdən birinin Tovuzqala mahalında 4 kəndin Azərbaycana qaytarılması və delimitasiya prosesi barədə sualına cavab olaraq Paşinyan deyib ki, delimitasiya prosesi Ermənistanın ərazi bütövlüyünə qarşı deyil. Əksinə, Azərbaycanla bir sıra mübahisəli məsələlərin həll edilməsi üçün çox gözəl fürsətdir. Mən dəfələrlə demişəm və bugün də geniş mətbuat auditoriyası qarşısında bir daha bildirirəm. Həmin kəndlər vaxtı ilə Azərbaycana məxsus olur və bunun üçün kifayət qədər dəlil sübut var. Biz bu prosesi şimal-şərq istiqamətindən ona görə başladıq ki, əsas mübahisəli ərazilər həmin bölgəyə düşürdü. Xarici İşlər Nazirlərinin Almatda keçiriləcək görüşündən danışan Ermənistanın baş naziri qeyd edib ki, baş verən proseslər sülh müqaviləsinin imzalanmasına çox yaxşı zəmin yaratdığını göstərir. Əgər bölgədə sülh bərqərar olmasa, nə gələcəyimizin təhlükəsizliyindən, nə də hansısa iqtisadi inkişafdan danışmaq olar. Ümumiyyətlə, Ermənistanın gələcəyi sual altında ola bilər. Əgər Azərbaycan təkliflərini müsbət qarşılamasaydıq, yeni müharibə təhlükəsi hər an qaçılmaz olacaqdı. Bu isə yenə də ağır fəlakətlər və itkilərlə nəticələnəcəkdir. Bəzi radikal qüvvələrə yenə demək istəyirəm. Əgər həqiqətən də Ermənistanın gələcəyini düşünürsünüzsə, onda avanturizm təxribat əməllərindən əl çəkin. Mətbuat konfransında son vaxtlar ölkəsində cərəyan edən hadisələrdən də danışan Paşinyan kilsə xadimlərini və keçmiş prezidentləri ittiham edib. Bildirib ki, daxili sabitliyi pozmaq istəyən qüvvələrin əsas liderləri Ümumi Ermənistan Katolikosu II. Qaragin və onun əlaltıları keçmiş prezidentlər Robert Köçəryan və Serjik Sarkisyandır. Aydın Araz dəyərli, Röya Qarabağlı, ASTV Xəbər.